bugün bütün bəşəriyyət orta əsrlərdən bəri qarşılaşdığı ən çətin sınaqlardan biri ilə üz-üzədir. Bu bayrağa sarılıb neçə-neçə sınaqlardan üzüağ çıxdıq. Azərbaycan dövləti bu çətin mübarizədə bütün səylərini vətəndaşını qorumağa yönəldib. Bu vəziyyət hər birimizdən ciddi məsuliyyət, ümummilli səfərbərlik tələb edir. Gözəl günlərə birlikdə addımlamaq üçün bugün bir bayraq altında daha sıx birləşməliyik. Azərbaycan Dəmir Yolları olaraq biz də Bakı Nəqliyyat Agentliyinin çağırışına qoşuluruq. Birləşək ki, insan zəkası epidemiyaya qalib gəlsin və birlikdə həyatımızın əvvəlki xoş günlərinə qayıdaq. Biz birlikdə güclüyük.